بسم الله الرحمن الرحيم. اللهم لا تؤاخذني فيه بالعثرات، وأقلني فيه من الخطايا والهفوات، ولا تجعلني فيه غرضا للبلايا والآفات، بعزتك يا عز المسلمين، برحمتك يا أرحم الراحمين. مبارك رمضان ayının 14. gününün duası. İlahi, bugün məni azğınlıqlarıma görə cəzalandırma. Bugün xəta və günahlarıma göz yum. Öz izzət və qüdrətinlə məni bəlalara hədəf tutma. Ey müsəlmanların izzəti!